Dürdanə Ağayeva, Elşad Ağayev, Mehdi Əliyev və s. bu siyahını kifayət qədər uzatmaq olar. Adlarını sadaladıqlarım isə günlərlə erməni əsirliyində əzablar çəkənlərdən yalnız bir qismidir. Danışdıqları illər keçsə də bu gündə qan dondurur. 8 gün erməni zindanında zülüm çəkdim. Biz apardılar Əsgərana. Əsgəranda o vaxt polis deyildi, milis idarəsinə. Mənim sağlamlığımı məndən niyə ermən almalıydı? Bura qədər buz kimi suda qalmalıydım. Mən niyə yeddi o bir sutka küçədə? Altında ilan kimi belə qovrulub açılmalıydım. Mən niyə o nəm betonun üstündə döyülüb, ürəyi gedib orada fursun etirməliydim? Məni bir gün otur. Onu başına vura-vura, yəni bir insanın başına nə qədər dəmirdən döyərsən, nə qədər insanın başına dəmirdən döyərsən, onu bax elə, onu başına döyə-döyə, o vəziyyətdə qaldı ki, o insan huşunu itirdi, ancaq gülürdü. O elə gülürdü. Bizdə Faiq var idi, Faiq, erməni Faiqə dedi ki, deyilə ki, Qarabağ Ermənistanındır. Bunlar dedi Ermənistanı, Faiq dedi, yox, Qarabağ Azərbaycanındır. Onlar dedi Ermənistanındır, bunlar dedi Qarabağ, bax orada Faiqə də bax orada güllələdilər, bax o sözü deyə-deyə güllələdilər. Erməni vəhşiləri bizim meyitlərimizdən də qisas aldılar. Bugün güllələdilər, şəhid elədilər. Sabah gəldilər, təzdən insanlarımızın, o şəhid olmuş Xocalı cəmatının gəldilər, barmağını kəsdilər, qulağını kəsdilər, başının dərisini soydular. Yəni, bu faktdır. Bunu Seydağ rəhmətlik çəkib, Çingiz rəhmətlik çəkib. Bu qadrarda var ki, Çingiz əliyə, mən bunu dünən çəkdim, belə döyüldü. Bunlar bugün gəlib təzdən bu cəmatın qulağının, başının, burnunun, niyə kəsdir, niyə bunun başının dərisini soyur? Bizə biraz yenə təsini verir ki, yəni onlar bu dəqiqə bizim təcridxanadadır. Onlar bir vaxtlar deyirlər ki, Bakıya gələcəyik, Bakıda çay içəcəyik. Sağ olsun mənim dövlət başçım. Bakıya gətizdirdi, onlara qəşəpür rəngdə çay verdirib saat həbsxanada. Həbsxanaya gəldilər.
separatçılar tutulub Bakıya gəldikcə o qədər təsəlli tapırdım. Qədər təsəlli tapdım. O Arayikin Bakıya gəlməyi mənim üçün bir toy bayram oldu. Bir sevinc oldu. Həmin gün nə qədər sevindim, nə qədər dedim güldüm. Sevindiyimdə bu evi nə bilməydi, az qalırdım duram oynayam. Elə sevinirdim. Çünki əziyyət çox çəkmişdim axı mən. Aytac Babayeva, Əli Ələkbərov, Əziz Əzizov, ATV Xəbər.